İmişlidə minik maşını qatar ilə toqquşub. Qəza səhər saatlarında Bakı-Horadiz dəmir yol xəttinin 127-ci mənzilinin 5-ci piketində İmişli rayonu Yalavac kəndi ərazisindən keçən hissəsində baş verib. Belə ki, dəmir yol xətti ilə avtomobil yolunun kəsişdiyi keçiddə qeydə alınan hadisə zamanı Beydullayev Faiq Eyvazoğlunun idarə etdiyi qatar ilə Niyazəliyev Bayraməli Tofiqoğlunun sükan arxasında olduğu VAZ-2106 markalı minik maşını toqquşub. Hadisə nəticəsində xoşbəxtlikdən xəsarət alan olmasa da avtomobil yararsız hala düşüb. Faktla bağlı araşdırma aparılır. Rəhmiyyə Hüseynova, Aydın Yavərzadə, Dünya TV.